Paytaxtda 20 yanvar və 3-cü mikrorayon dairəsindəki körpüdə çatlar əmələ gəlib və getdikcə həmin çatlar böyüyür. Problemə səbəb nədir? Təhlükə nə dərəcədə ciddidir? Bununla bağlı aidiyyəti qurumlar hansı tədbiri görməyi düşünür? Mövzunu əməkdaşımız Əkbər Əlizadə araşdırıb. Paytaxtın Nəsimi rayonu 3-cü mikrorayon adlanan ərazidəyik. Burada avtomobillərin hərəkəti üçün yerüstü körpü inşa edilib. Ancaq məndən yuxarıda gördüyünüz hissədə körpünün bir hissəsi aralanıb. Bu isə sakinləri narahat edir. Bəs görəsən körpünün bir hissəsinin aralanmasına səbəb nədir? Sujet boyu bunu araşdıracağıq. Çox vaxt tıxaclar da olur. Ondan bağlı, yəni olub bizim tıxacların çox olmağı məqsədi ilə olub elə bir şey. Yəni körpüdə çatlar var. Aralanmağı, məsəl üçün, yağış yağanda çox vaxt bilinir. Belə çox adam fikir vermir. Yağış yağanda əsas bilinir, çünki oradan su tökülür. Qabaq belə idi, yoxsa? Yox, sonralar olur. Qabaq görməmişim. Oxşar mənzərə 20 yanvar körpüsündə də müşahidə edilir. Memar Muxtar Ərturanın sözlərinə görə, körpülər inşa edilən zaman standartlara uyğun olaraq temperatur kəsikləri qoyulur. Bu isə o deməkdir ki, soyuq və isti aylarda temperatur kəsiklərindəki beton örtüyündə genişlənmələr baş verir. Temperatur kəsiklərinə isə vaxtı-vaxtında baxılmadıqda bu cür mənzərə ortaya çıxır. Problemin isə kökündə deformasiya tikişi dayanır. Deformasiya tikişi bütün temperatur aralıqlarında quraşdırılır və təhvil verilərkən belə təhvil verilir. Lakin illərlə baxılmadığına görə bu problemə və deformasiya tikişləri artıq sıradan çıxıb, rezinlər artıq sıradan çıxıb. Bu deformasiya şovları, deformasiya tikişlərini gərək vaxtı-vaxtında ildə bir dəfə dəyişilsin. Memar onu da bildirdi ki, temperatur şovlarda ciddi problem yaranarsa, bu müəyyən faciələrə də səbəb ola bilər. Deformasiya tikişləri sıradan çıxdığına görə yağış suları və yığılan yağış suları hamısı həmin o deformasiya tikişlərindən tökülür. Və bu maşınların üstünə tökülür, həmçinin körpülərdə olan elektrik xətlərinin və işıqlandırmanın üzərinə düşür. Bu isə gələcəkdə yanğına səbəb ola bilər. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Qurumun mətbuat xidmətindən bildirildi ki, paytaxtda, o cümlədən Respublikanın avtomobil yollarında yerləşən bütün mühəndisi qurğular daim nəzarət altında saxlanılır və mütəmadi olaraq yoxlanılır. Söz gedən əraziyə də qurumun əməkdaşları cəlb edilib və yoxlanış aparılıb. Ancaq temperatur şovun texniki vəziyyətində nöqsan aşkar edilməyib. Əkbər Əlizadə, Əli Ələkbərov, Mahmud Rövşənoğlu, ATV Xəbər.